Mənim adım Şahruh Kerimbayev. Mən grafik dizaynda okuşumla maksat. İşte dizayner ləbada. İşe de okuyup gitken Məmürcana dizayner. Keyin mənim kızıqdım, özü örgəncəki öbürvədim. Durkanı bir de yaxşı örgətədilək yerlərinə. İşte bir tuğu, kambart köyün. Hep geldim. Karasam zor örgəndim. De işe düşüp başladım normalini. İki ay oldu okudum. Mən Xuda xalasa üçüncü aya ötdik. Köp vəcini örgəndik. İndi sana bənəmən desəm köp. Məsələn, əsasi birinci oturtda vəc kırkışını örgəndik. Rəsimləni kitmə-kitlikdə qoyuşunu, no, granit, işgül köp vəc örgəndik. İşləb belədən olduqdan bir işini məsələn alıb durub, işlidən bulduq. Örgəni bütmə. Rezultat bu oturtdu, Xuda şükür. Vəcdən yasab belədən olduq. Xuda xalasa devam etdirəmiz şu işini. Gələcəkdə maksat şu özü özüm şu saha kızı kaman dedim ki dizayner bulaşa kompüterde oturup işləb normalini de bir yandan pulam yaxşı tapasam bunda no desə oladı çıxıb yaxşı kəsib da həm desə haram insan vaxt səbət getdi bilmin qalasan amdan ucu oturdun qarasan geç ucu xuda xalasa Rusiyada davam etdirəməndə tutma Rusiyadan barıb örgənib nədir bundan keyin əli video montaj öyrənəcək mən bir də datada xuda xalasa zor öyrətdilər gəp yox oqduçumuzdan sonra Cübek Allah öyrənəm zor adam zor öyrətdi düşünməyə adama gəp bir mən bir düşündürüb həmməyə o məddili mən gəlib 5 ilin içində öyrənəmən deyim vəcləri 3 ayda öyrənib sizlərə o məddili mən gəlib qalasa deyim mitləmə.